sizin beyninizdə xalq üçün ağlayan gözü kör qalar cümləsi, ifadəsi dolaşıb mı? Dolaşıb deyəndə mən bunu yaşayıram. Yaşayıram. Həmişə də yaşamışam. Mənim bir müsahibəmdə demişdim ki, mənə deyirdilər ki, sən uşağın üçün nə qazandın? Mən söylədim, cavab verdim ki, və istəyirəm burada da təkrar edeyim ki, mən qızım, bir qızım var, Allah sağlasın sizinkiləri. Mən istəyirəm ona müstəqil, azad, hüquqi bir dövlət qoyum, gedim ki, əlində olanı əlindən almasınlar. Bax, mənim nəyim var, da bir telefonum var, ona verəcəm. Onu onun əlindən almasınlar. Mən kimdənsə oğrayıb dövlətdən, ondan bundan oğrayıb pulu ona versəm, onu sabah əlindən alacaqlar. Çünki mən oğramışamsa, məndən də oğrayacaqlar. Amma hüquqi dövlət qoyub geçsən, ona heç kim toxunmayacaq. Az da olsa onun əlində qalacaq. Bax, təbii ki, ən yaxın və ən uzaq adamlar belə görəndə, yaxın sizi də, məni də görəndə deyirlər ki, özümə bir günahlı. Deyilsən, xalçı. Doğrudan da mənim bir çox problemlərim var. Həddindən artıq çox problemlərim var. Amma düşünmürəm ki, bu mənada mən məğlub olmuşam. Yox. Şükür Allah, nəfəsim gedir, gəlir. Atamı, anamı yaşadıram, ailəmi yaşadıram. Haradan gəlir, dostlar sağ olsun, Allah sağ olsun, ruzumu verir. Heç kimin qapısına gedib bir maaş istəməmişəm, heç kimdən əyilməmişəm. Bunlar çox mühüm məsələlərdir, bilirsinizmi? Düşünürəm, mühüm məsələlərdir. Bu, biraq söylədiyinizin də cavabı deyil, bu Bakı mentallığıdır. Bəli, bəli. Bu, bax, bu bizə xastır, mənə xastır. Məsələn, mənim böyüdüyüm mühitə xastır ki, heç kimdən heç nə istəmə, heç kimdən heç nə xahiş eləmə. Öz dərdi və özün yaşa. Biraz Bulgakovun ideyalarına oxşayır. Düşünmüsünüzmü, heç bax, dəyər verib tutunduğumuz bir çox nəsnələr əslində insanları xoşbəxt etmədi, Orxan müəllim. O dəyərlər zamanda ayaqlaşmadı bir qismi. Övladlar, nəvələr o ideyalarla yaşamaq istəmədi. Və sonda dəyərlərə sədaqətimiz bizi hardasa sürətli dünyadan geri saldı. Çox gözəl sualdır. Niyə görə? Çünki mən bunu düşünmüşəm və bunun haqqında bir film eləmişəm, Ərazi filmi. Amerika Kino Akademiyasında göstərilib bu film. Rejissoru da özüməm, senari müəllifidir. Vaxtınız olsa baxın. Mütləq baxacaq. Ay cəmat, papaq Yusif gəlir. Ay cəmat, o ölməyib, sağdır, gəlir. Çox üzrəyə ki, baxamamışım. Mən özümü xüsusilə jurnalistikada məqlub olmuş adam sayıram. Niyə görə? Mən orta təbəqəni millət eləməyə çalışırdım. Zorxana və digər layihələrimlə. Orta təbəqə millət olmadı, ümumiyyətlə Azərbaycanda orta təbəqə formalaşmadı, milli burjaziya formalaşmadı. Aşağı səviyyəli bugünü yaşamaq istəyən məişət toplumu formalaşdı və bunlar Orxan Firatoğlu'ya sonunda sifariş verdilər. Orxan müəllim, bizi ya qıdıqla gülək, ya da elə danış ki, biz ağlayaq. Bizi hissi məqamda yaşat, intellektual zəhniyyat çətinliklərinə bizi salma, bu bizə gərək deyil. Və mən özümə məğlub olmuş hesabıyım. Xeybər daha çox xalqdır, yoxsa Orxan Fikrətoğlu'nun özü? Yox, yox, xalqdır. Xeybər xalqdır. Xeybər sizə deyim ki, məsələ, Azərbaycan prezidenti Əbu Fəzəl Kibəyin dilində olan bir qəhrəman idi. Xeybərdən şeirlər yazdılar, Xeybərdən musiqilər yazdılar. Xeybər əməlli başda bir obraza çevrildi. Bu elə bir ki, Vasili Çörkindir də, yəni ümumiləşdirilmiş Azərbaycanlı obrazıdır. Və bu obraz müəyyən mənada özünü araşdıran o dönəmdə mən düşünürəm ki, çox demokratik, azad bir mühitdə jurnalistika mühitində Azərbaycan televiziyasında və ümumiyyətlə jurnalistikasında demokratik mühitin birinci günündən sonuncu günə qədər mən efirdə olmuş bir adamım. Bəli. Çox maraqlıdır. Yaxşı dediniz ki, sonuncu günə qədər. Bəli, bəli, bəli. Ondan sonra post-jurnalistika dönəmi başlayır və bugün sizə deyim ki, xüsusilə mediada, xüsusilə Əli Həsənovun jurnalist dönəmi onun adı nədir, mən bilmirəm. Yəni, bu tədrisi mən keçməmişəm və ümumiyyətlə, belə jurnalistika olmur. Çünki jurnalistika elmdir və bunun, bilirsiniz də, induksiya var, deduksiyası var. Bunun sonunda müəllif nəticəyə gəlir və o nəticəni oxucuya, tamaşaçıya çatdırmalıdır. Mən tutaq ki, bax, Azərbaycanda tutaq, bax, bugün koronavirus var da, COVID-19 var. Bəli. Əgər bu bir nəfərdədirsə, bu jurnalistikaya maraqlı deyil.
bu pandemi yatsa jurnalistikaya maraqlıdır. Təbii. Mən bunu necə açmalıyım? Deməliyəm ki, hamı xəstədir. Yox, mən bir adamın timsalında, bir Əhməd adlı adamın timsalında bu bütün problemləri açmalıyam. Necə bir şeydir bu xəstə? Və sonda ümumiləşdirməliyəm və sonda qənaətə gəlməliyəm, nəticə çıxarmalıyam. Axı, nəticə çıxarmağa insanın gərək pis çıxmasın. Başı olsun, təcrübəsi olsun, sistemli analiz qabiliyyəti olsun, təhlil qabiliyyəti olsun, şərh etmə qabiliyyəti, dili olsun. Axı, bunların heç biri yoxdur. Xeybər də bizim ümumiləşdirilmiş obrazımız idi demək ki. Təbii. Amma o cahil idi, sadə löf idi. Bəs... Bunlar müsbət keyfiyyətlərdir mi? Əgər bunlar mənfi keyfiyyətlərdirsə, o zaman belə çıxır ki, xalqın mənfi keyfiyyəti müsbət keyfiyyətindən üstündür. Yox, mən belə bir üsul seçmişdim də. Mən birinci verilişim əks idi, fəlsəfə veriliş idi və mən öz səviyyəmdə, yəni sizin dediyiniz səviyyədə, müsbət səviyyədə elədim. İstəyirdim ki, o reyting vermir. Təsir etmir. Kütlə baxmır, anlamır və kütlənin dilində deyil bu veriliş. Və mən Xeybərin dilində danışmağa başladım və Xeybərin dilində böyük həqiqətləri çox asan dillə mən bunlara başa salmağa başladım. Məsələn, bir detal deyim sizə. İranla Azərbaycanın bir problemi yaşanmışdı. Çox sevdiyim məsələdir bu. Mən söylədim ki, əgər bu məsələ düzəlsə, xub. Birisi də İranlılar xub. Bəli, yox, bəli. Düzəlməsə, naxub. İndi əslində, fars dilinin qramatikasına görə naxub sözü işlənilir. Amma Azərbaycan mentallığında, məhz Xeybərin məhələsində, mən indi Xeybər idim hal-hazırda güləndə. Hər hansı bir Gəncədən, Sumqayıtdan, Azərbaycan istənilən yerində naxub sözü bilinir ki, alınmayan bir şeydir, yəni alınmayan bir şeydir. Amma bir sərhəddədir də o. Xeybərlə Azərbaycan dilçiliyinin sərhəddində olan bir məkandır. Və o məkanda böyük həqiqəti anlatmaq, bax bu Zorxananın diliydi. Məsələ, zor iş idi həqiqətən. Çox çətin iş idi sizə deyim, 10 il, hər gün. Mən sizə deyim ki, 10 il Azərbaycanın ən gerçək tarixi Zorxanadır. Ona qədər kim Azərbaycan tarixini yazıbsa qərəzli yazıb. Ya özün şişirdib, kimisə kiçildib, ya hansısa dövlətin sifarişini. Ən doğrusu siz yazmışsınız. Çünki mən sizə and içə bilərəm ki, heç kim mənə sifariş verməyib və mən öz gördüyümü yazmışam. Xeybər indi nə edir? İndi necədir? Xeybər hansı xəyallarda yaşayır? Düşünürəm, o 190 manatı gözləyib, ala da bilməyib. Bir ara İrana müalicəyə gedirdi. Sonra İrana da gedə bilmədik. Kimdənsə, bax bu yeri çox maraqlı olacaq sizə, qoyun götürüb saxlamağa və alladıb artıq. O pullu mülkədarı Xeybər artıq alladıb və onu işdən qovluyublar. Təəssüf ki, Xeybərlər bugün ruhani qatda mənim qədər məğlub olmuş insanlar oldu. Təəssüf ki, bax, bugün çox gözəl proseslər baş verildi, gənclərə işlər verilir filan. Amma bu evolüsyon yolundan olmalı idi. Xeybər özü gəlməli idi. O Xeybərcik var, ha. Yəni, pay kimi verilməməli idi, qazanmalı idi. Özü gəlməli idi o məqamı. Xeybərin kiçik qədəsi, xatırlayırsınızsa, orada belə bir fraza var. Aha. İngilis görgənirdi. O Xeybərin kiçik qədəsi özü anlamalı idi bu dövlətin sahibi olduğunu. Özü gəlməli idi o məqama və özü Azərbaycanda intibaha başlamalı idi. Evolüsyon yolla Azərbaycanı yenidən qurmalı idi. Məsələn, Azərbaycanda bir çox peşələr artıq sıradan çıxacaq. Azərbaycanda yeni texnologiya, nanotexnologiya, IT, texnika və digər alana sifarişlər var. Biz o dövrü yaşayırıq artıq. Amma Xeybərlər hələ də haradan pul gəlir, oranı düşünürlər. Həkim olaq, pul qazanaq, avtosilesor, maşın düzəldəyə pul qazanaq, nə bilim, yastarda ofisant olaq, neyini. Bax, bunu Xeybər yaşamalıydı. Təəssüf ki, Xeybər yaşamadı. Çünki Xeybər artıq gördü ki, hamı bicləşib. Bu da kimdənsə qoyun götürdü ki, göyə saxlayacaq. Sonra uğradı qoyunu. Böyümədi. Bəli, böyümədi. Xeybər təəssüf ki, məğlub oldu reallıqla. Bu sualı sizə ünvanlamaq istəmirdim, amma müsahibənizdə belə bir fraqment var. Bir tərəfim Bakılıdır, bir tərəfim Şamaxılıdır. Ağır cəmaatdır. Bu nə deməkdir? Yəni, hər hansı bir ərazi bir xarakterə malik ola bilirmi? Təbii, mental təfəkkür deyilən bir anlayış var.
qəsəbələrlə, kəndlərlə. Məhəlli təfəkkür deyilən bir anlayış var. Çox təəssüf ki, bir siz azərbaycançılıq və türkçülük məsələsinə də toxundunuz. Azərbaycan coğrafiyası, Azərbaycan axı bilirsiniz də coğrafiya adıdır və daha çox İranda yerləşir. Bura Aran və Şirvan. Bəli. Bu ərazi mental formada eyni xarakterə, eyni təfəkkür tərzinə, eyni zəhniyyata eyni zəhniyyata xidmət edən toplum deyil. Bax, konkret olaraq Bakıda Şamaxlı deyirsiniz də. Sabirin bir şeiri xatırlayırsınız. Anam, atam sünni, anam şiə, nə hindəm mən, nə ona görə deyirəm mən türkçülük. Nə hindəm mən, nə farsam mən, türək mən. Atam sünni, anam şiə, dürək mən. Bax, Orxan Kürədoğlu. Anam şiədir, Çayşəhərdir, Hacıcağan nəvəsidir, Tağıyev kimi bir milyonculun nəvəsidir. Atam Fikrət Sadıq, Teymuriyib biz, Teymurilə ilə Azərbaycana gəlmişik, etnik türküyü yəni. Bəli. Şirvanşah bilirsiniz də etnik tərkibli tərkibdir, amma biz Teymuri nəsli, yəni bizim qəbirlərimiz də fərqlidir və biz sünnüyü, atam sünnüdür mənim. Bu mentallıqda çox ağır cəmaatdır. Şamaxı şehir məktəbi Ələsgərdən başqa heç kəsi qəbul eləmir azərbaycanlılardan. Onların özünün təfəkkürü var, özünün dünya dərki var, öz fəlsəfi yanaşmaları var. Səyid Yahya Bakubisi var. Səyid Yahya Bakubi kimdir, sizə söyləyəm? Bax, Şah İsmail Xətai kimdir? Müəyyən mənada ideoloji bir liderdir. Şah İsmail Xətai nə edib? Sonucda Azərbaycan dövlətin qurub, amma bizi türk dünyasından ayırıb. Elə deyil? Bəli. Səyid Yahya Bakubi türk dünyasını birləşdirən bir, böyük bir liderdir. Xəlvətiyyə Dərviş Məktəbini yaradmış. 13 dənə Osmanlı İmperatoru Səyid Yahya Bakubinin tələbəsi olub. Şirvanşah İbrahim Səyid Yahya Bakubinin yediyi qabı tac kimi başına qoyub. O qədər ona hörmətli şey olub da, yəni biyyəti olub. Teymur ona dəyməyib. Hülaki xan dəyməyib. Yəni bu adam bütün bu coğrafiyanı birləşdirən böyük bir sufi alimidir. Səyid Yahya Bakubinin ətrafında bütün Azərbaycanı birləşdirmək mümkündür. Mümkündür. Türk dünyasını bilir. Axı bu qədər fərqlidir həm də deyirsiniz. Bu qədər fərqliliklər necə yekin bir ideologiya altında dayana bilər ki? Bir qismi ağırdır, bir qismi yaradıcıdır, bir qismi hərdəm xəyaldır, bir qismi tənbəldir. Problem oldu, problem oldu. Mən ona görə deyirəm, çox ağır cəmaatdır nə mənada? Məsələn, Seyid Yahya Bakubun... Fərqlilik də sonucda. Təbii, necə bilərsin o mentallıqda, məsələn, o ağır mentallıqda da deyir ki, məsələn, Seyid Yahya Bakubi təsəvvür edin, işrakiliyə ondan yaranıb. İlluminatlar ondan yaranıb. Çorlu magiya Seyid Yahya Bakubidən yaranıb. Mən bundan film çəkmişəm. Türkiyədə də, burada da. Yəni, çox dərin araşdırmalarım var Seyid Yahya Bakubidə. Yəni, bugün İçəri şəhərdə bunun qəbri var Seyid Yahya Bakubinin. Sonuncu Avstriya-Macaristan şahzadəsi Prinsessa Stefaniya ayaqyalın Bakıya gəldi, ayaqyalın. Sufi dərvişidir. Mən onu aeroportda qarşıladım və getdi o məzarın başında ağladı, orada təvəb elədi. Təsəvvür edirsiniz, necə turistik və ruhani mərkəzə çevirə bilərik biz Bakını. Seyid Yahya Bakubinin bir ideoloji plastını düşünüb, bu insanın ətrafında bir dünya siyasətini qura bilərik hətta. Nəinki Azərbaycanı birləşdirə bilərik. Təbii ki, bu reallıqlarda yaşamaq və mövcud olmaq həm də insana yaradıcı stimul verir. Bu, Bakının ekspansiv, məsələn, Siyanovun başını kəsən Hüseyin Quluxan, o yandan Şirvanşah, Şah İsmailla savaşları olub. Çox qəribə, məsələn, bizim evdə mən düşünürəm, sizə də moralı olacaq, nənəm şeirlər deyərdi Şah İsmailın əleyhinə. O biri nənəm şeirlər deyərdi, gezitiz alıb söyərdi, elə bilər deyil, dəftə onun quyruğu olar, məsələn. Bu, Azərbaycandır da, bütün rəngarənliyi ilə Azərbaycandır. Və bunu Məmməd Əmin Əsuzadə və digər böyük siyasətçilər bir məcraya gətirməkdə bugünə qədər də düşünürəm çətinliklər çəkirlər. Çünki... Alınacaq? Alınacaq. Bilməm. Necə? Düşünmürəm ki, iqtisadi pozisiyalarda alınacaq. Mütləq ədəbiyyatın, fəlsəfənin, siyasi ədəbiyyatın yarandığından sonra yaranacaq. Milli ideoloji düşünülməlidir. Bu kitab yazılmalıdır. Xarici ölkədən gəlməli bağlamanız var, amma kim gətirsin bilmirsiniz? Əla təklifimiz var. Moverans saytında qeydiyyatdan keçib, elə indi sifarişlərinizi verin. Türkiyə, ABŞ və Birləşmiş Ərəb Əmirliklərinin alış-veriş saytlarından verdiyiniz sifarişlər ən qısa müddətdə Azərbaycana çatdırılır.
Mover'in xarici ambarlarından Bakıya göndərilən bağlamalar, gömrük yoxlamasının ardından ölkənin 50-dən çox bölgəsində fəaliyyət göstərən Mover ofis və məntəqələrinə təhvil verilir. Siz isə özünüzə ən yaxın ünvandan bağlamalarınızı götürür və ya Mover'in kuryer xidmətindən istifadə edirsiniz və biz sifarişlərinizi qapınıza qədər gətiririk. Sizə görə milli ideoloji nədir? Hansı obrazdır yaxud hansı nədir? Nədən ibarətdir? Bax, sizə bir... Kimin kitabıdır, kimin sözləridir, kimin şuarıdır? Bizim ən böyük xoşbəxtçiliyimizdən biri erməni kimi düşmənimizin olmasıdır. Bizim gözümüzün qabağında erməni var. Erməni nədir və onun ideolojisi nədir? Erməni xalq deyil. Erməni bir tayfadır. Erməniləri türklər, ruslar, İran, türk və rus bölgüsü əsnasında, o cümlədən Fransız və Avropanın təkidi və köməyi ilə bu ərazilərə, rusların İrandan aldıqları ərazilərə köçürüblər. Bəli. Bunlar hardan idarə olunur? Kilsədən. Niyə idarə olunur? Böyük dövlət qursunlar. Biz hardan idarə olunuruq? Bizim məbədlərimiz, Şiyə məbədlərimiz, Azərbaycanın 98% hara bağlıdır? İrana. İrana. Bizim dilimiz hara bağlıdır? Türkiyə, Türkiyədir. Bəli. Bizim iqtisadi qaynaqlarımız bu bütün dünyaya bağlıdır. Necə formalaşa bilər? Bu 80 ildə təhsilimiz Rusiyaya bağlıdır. Rusiya. Necə formalaşa bilər? Heç cür formalaşa. Çünki bunun bir qaynağı bir yerdən idarə olunan mərkəzin yoxdur. Bunu yaratmalıyıq bilincə. Onun üsullarını bilirsiniz, misal üçün, hansı bir ipucu, yox, hansı bir... ipucu var, heç mən düşünürəm, vaxtda kitab belə yazmışam. Təbii ki, Türkiyədə çap olmazsa. Yəni, bu etap-etap olan şeydir. Birinci növbədə, bax, bugün təhsil təpədən dırnağa dəyişdirilməlidir. Dərsliklərdən tutmuş, dünya iqtisadi bazarının sifarişinə uyğun peşələrin oturdulmasına qədər təhsil sistemi təpədən dırnağa reform olmalıdır. Bir, milli ideoloji nədir? Milli ideoloji Azərbaycan ərazisində qurulmuş dövlətin təməl prinsiplərinin müstəqil qayda qanunlarla qorunmasıdır. Rusiyadan, İrandan, Avropa Birliyindən, Amerikadan müəyyən diplomatik impulslar almaq şərti ilə bu əraziləri qorumaq və genişləndirməkdir. İdeologiya budur? Bugün budur. Bugün budur. Biz problemimiz ərazi problemidir də bugün? Yox, problemimiz əslində Azərbaycanlı olmaq problemimizdir. O da problemdir. Çünki müəyyən dövlətlər var ki, milli mentallıq hələ tam oturuşmayıb deyə milli münasibətlər zəminində qarşılıqlar salmaq istəyir. Ona görə Azərbaycançılığı, biraz sizin söylədiyiniz, Azərbaycançılığı tam gücləndirməliyik birinci. Təhsil, savadlılıq, diplomatik, real diplomatik, real xarici siyasəti qurmalıyıq. İqtisadiyyat düşünürəm ki, pis deyil, iqtisadi ilişkilərimiz pis deyil. Çünki Allah neft qaz verib və bu, satırıq, bu infrastrukturla müəyyən mənada dünyaya çıxa bilirik və dünyada neft qaz var deyə bizi qəbul eləyir. Muğamın, cazın, şərq ənənələrinin, sovet, misal üçün, haradasa ideologiyası mı deyim, təhsilinin, Azərbaycanda, Bakıda yaşayan azərbaycanlıların, ermənilərin, yahudilərin, rusların miksi ilə bağlı bir sentimental, romantik fikirlər söylüyorsunuz ki, o dövrdə o miksin böyük bir müsbət tərəfləri var idi. İncə sənət öz təsirini göstərdi, ədəbiyyatda göstərdi və s. və ilaxır. Əslində, Orxan müəllim, biz bugün də müəyyən bir miksin içində yaşayırıq da son 30 ildə şəhər və məcburən bura axan, bura köçən soydaşlarımız. Bu da özünə görə bir miksdir, yeni bir miksdir, fərqli bir miksdir. Orxan Fikrətoğlu bu miksin hansı müsbət tərəfini görür? Hər ikisinin müsbət tərəfini görürüm. Niyə görürüm? Mən Yahudi məhəlləsində doğulmuşam. Petrama Dünəqulu Qarqanovda, Qusmangilində bir qapı bu idi, bu bizim qapı. Atası da tanıyırdım, yanımdadır. Mən idmançı olmuşam. Azərbaycan milli futbol yığma komandasının üzvü olmuşam. 11 oyunçunun 6-sı qeyri-millət idi. Aha. 3-ü Azərbaycanlı idi, o birilər də Rusya dedi. O qeyri-millət birisi də mən nəyə nəzər? Bəli, bəli. Yəni, bu reallıqda böyümüş bir adamım. Amma həmin o caz məsələsi, Vaqif Mustafa, Rafiq Babayevlə, Rafiq Babayevlə film deyiləmişəm. Çox yaxın münasibətim olub və biz oyundan Min Bir Gecə multifilmini çəkmişik İran üçün. Yəni, birgə işimiz də olub. Akif İslamzadə bilirsiniz, dayı oğlu, bibi oğlu, yəni qohumum Akifinə və uşaqlıqdan mən Akifin
Rafiq Babayevin o ansamblın abı havasında böyümüşüm, belə demək mümkündür. O mədəniyyətin içində. O mədəniyyətin içində, bəli. Ona görə də mən bugün müəyyən mənada yeni tapsa musiqi ilə heyrətləndirmək çox çətindir. Çünki Rafiq Babayevin havasını görmüşüm. Təbii, təbii. Onu, o dövrün müsbət tərəfi bilirsiniz mi nə idi? O dövrün müsbət tərəfi oydu ki, orada sərhədlər artıq oturuşmuşdu. Orada artıq Yahudi, Rus və digər millətlərin bir-birindən üstün və ya fərqli olması məsələsi gündəmdə deyildi. İdeoloji işlədi də orada. Bəli, onun sonra ermənilər qarışdırdı dəfsə orada Azərbaycanda. Amma bugün müsbət cəhətlər daha çoxdur. Nədir bugün müsbət cəhətlər? Azərbaycan dilinin artıq Azərbaycana hakim olması, Azərbaycan mental ənənələrinin Azərbaycana artıq dominantlığı, Azərbaycan təfəkkürünün, Azərbaycan reallığının və etnik kökdən gələn Azərbaycan reallığının artıq Azərbaycanda oturuşması və bunlar müsbət tərəfləri var təbii ki. Siz amma müstəqilliyimizin müsbət tərəflərini sadaladınız. Mən isə o miksin müsbət tərəfini soruşuram. Şəhərli və bölgə adamının bir yerə toplaşması, qaynayıb qarışmasının hansı bir mədəni müsbətləri var mı? Mədəni... Təbii var. Biz hansılardır? Məsələn, mən... Təbii ki, Bakı cəmaati ilə bölgələrdən Azərbaycana gəlmiş insanlar arasında çox böyük fərq var. Nədir bu fərq? Məsələn, şəhər adamı asket olur, şəhər adamı daha çox evə bağlı olur, kütləvi tədbirləri sevmir, insanların içində yığılmağı sevmir. Amma bölgə adamı daha çox qohum-əqrəba ilə tayfa şəklində yaşamaq. Ekstravert. Bugün Bakılıların da bu yaxşı cəhəti formalaşıb, artıq onlar da qohum-əqrəbanı axtarıb tapmağa başlayıblar. Artıq onlar da bir-birini görürlər. Demək, bir müsbət budur da. Bir müsbət budur. İkinci müsbət nədir? Artıq o heç sevmədiyim, qəbul eləmədiyim belə bir termin var idi Bakıda mənim dönəmimdə. Çuşka termini. Çuşka termini. Artıq çuşka sözü Azərbaycanda işlənilmir, çünki biz artıq bunu yaşamışıq. Artıq hamımız Azərbaycanlıyıq və hamımız bir reallıqdayıq. Əgər çuşka yoxsa hamımız çuşkayıq, çuşka deyiliksə heç birimiz çuşka deyilik. Heç birimiz çuşka deyilik. Və mən əminəm ki, heç birimiz çuşka deyilik. Bu qədər. O ki, qaldı... Birlik demək qazandı, hə? Təbii ki, demografik problemlər var, məsələn, təhsil problemləri var, təfəkkür problemləri var. Amma bunlar düşünürəm ki, xırda və ged-gedə bağrı-badaş yaşayıb bir-birinə artıq oturuşmuş və sürtülüb, artıq barışmış. Düzələn şeylər deyəm. Bəli, xırda məsələlər. Əslində, bugün artıq Azərbaycanın, deyim sizə ki, şəkillənməsi baş verir də. Bu da müsbətdir. Müsbətdir. Orxan müəllim, sizə görə elita kimlərdir? Elita nədir? Elita, bu yaxında mən bir statusumda da yazmışdım, elita ilə bağlı. Elita bilirsiniz mi nədir? Elita, üç nəsil, baba, ata və oğul Azərbaycana xidmət etmiş, təmənnasız xidmət etmiş təbəqədir. Ziyalı təbəqəsi yəni. Ziyanca ziyalı. Mənim üçün məsələ, yadıma gəlib, bibim qızın elçi gəldi. Atam dedi, nə işləyirsən oğul? Oğlan dedi ki, mən un verməyəm. Oğlan deyəndə atası dedi ki, un verməyə var rayonda da. Atam dedi, biz alverçiyə qız vermirik. Mənim üçün o şərəflə, müəyyən mənada iş qurub, pul qazanan biznesmen təbii ki, alverçi deyil. Amma dövlət büdcəsini uğrayıb özünə biznes quran, alver xəsiyyətli insanlar var. Onlar mənim üçün ümumiyyətlə yəni insan rangından çox aşağıdır. Və təbii ki, elita deyil. Təbii elita, dəxli yoxdur elita. Və onlar əksinə elitanı körləyən və Azərbaycanı gözdən və zövqdən salan insanlar. Bir dənə bir adam var idi, adını unutmuşam, yoxsa deyərdim adında. Ev tikən adamıydı. Ev tikirdi. O, kino studiyanın həyətində ev tikirdi. O, mən onda Mozalanın direktoru idim. Deməli, biz görüşdük müəyyən görüşdə. Bu adam danışdı və dedilər, bu ev tikəcək, filan beş məkanı nəsə eləyəcək. Aha. Mən birdən-birə o qədər heyfisləndim ki, belə insanların Azərbaycanda olmasına, yəni bu kimdir, bu harada böyüyüb, bunu kim tərbiyə eləyib, bu haradan gəlib çıxıb. İnandırım sizə, bugünə qədər mən o şoku yaşayıram ki, bax, belə insanlar harada formalaşır, bu kimi arxayındır? Həsən Məmmədov, Rasim Balayev, Azərbaycanın zövqünü yaradmış insanların içində bu cür, yəni ev tikir pulu var deyə belə danışır. Bax, bu bıdlı insanlar, bu tərbiyəsizdir, bilirsiniz mi? Bayaq çuşka dediniz, bəlkə də oldu. Pula söykənib
her şey eləyə bilərəm deyən insanlar nə elita, elitadır bu. Bu aşağıdan aşağı insanlardır. Yəni belə bundan aşağı insan yoxdur. Onlar mı özlərini hesab edir, yoxsa onlara mı bu adı deyirlər ki, biraz pulun varsa, yaxşı maşın sürürsənsə, pul qazanırsansa, elita sayılacaqsan. Bu həmən o sizin dediyiniz, bayaq unutdum, söyləmədim. Hər məhəllənin Bakıda, o cümlədən rayonlarda öz əxlaqı, mentallığı var idi. Hər şəhərin də öz mentallığı var idi. O qədər böyük, məsələn, suçu xamis var idi Azərbaycan Bakıda. Gülağım. Oğrular, nə bilim, pul qazananlar insan. Amma onlar həddlərin bilərdilər. Bir tarix müəllimin görəndə milyon olan insan durur dayağı, o tarix müəlliminə hörmət edir ki, buyur, fankəs müəllim, keç. Qaydaları varmış. O başa düşürdü ki, müəllim ondan üstündür. Çünki bu bilirdi ki, oğrudur. Amma bugün oğru, dövlət büdcəsini oğrayan icra başçısı, elə bilir ki, o xandı, tarix müəllimi quldur. Və tarix müəllimin də ləyaqəti düşüb deyə, tarix müəllimi də artıq özünü qul kimi hiss eləyir deyə. O icra başçısı onun yanında bu söhbəti eləyə bilir. Niyə düşüb müəllimin ləyaqəti? Çünki o, onun da xarakterində problemlər yaranır. Çünki hər şeyi idarə eləyən puldur deyə, onun arxasında heç kim durmayıb deyə. Görünür, zamanında dövlət də durmayıb, zamanında... Müəllimin ziyalının arxasında. Bəli, bəli, mənim ya başqası ziyalının arxasında bəli. Dövlət və yaxud hər hansı bir qurum diyansaydı, həmən o... Hər hansı bir alverçi, hər hansı yollarla varlanmış ayı yiyən, it yiyən, nə yiyən insanlar Azərbaycanda dominantlıq eləməzdir. Bir, müəyyən bir personajları gözümün qabağına gətirəm də, yəni tariximi deyim, dinimi deyim, ədəbimi deyim, söhbət İsa Məsihdən də gedə bilər, söhbət Nəsimidən də gedə bilər, Giordano Bruno'dan da gedə bilər söhbət. Ümumiyyətlə, bəşəriyyət, insanlıq haqqı sevmir Orxan müəllim, yoxsa haqqı axtaranı? Bəşəriyyət özündən olmayana nifrət eləyir. Bəşəriyyət özünə oxşamayanı sevmir. Mənim bir 7 romanım var, orada İsa Peyğəmbərə toxunmuşam. Sizin söylədiyiniz o eşafotda İsa Peyğəmbər və oğru Varavvan və xatırlayırsınız da, deyir ki, seçin. Kimi seçərsiniz? Oğrunu ya Peyğəmbəri? İnsanlar oğrunu seçirlər. Onu, bəli, bəli. Onu deyirlər, onu xilas edir. Əslində, düşünürəm ki, insanlar özlərinə bənzəməyənləri öldürmək istəyirlər, daşqalaq eləyirlər. Peyğəmbərlər də insanlara bənzəmirlər. Onlar fərqlidirlər. Orada haqq ifadəsi açar söz deyilmi? Yəni, əsas səbəb adam haqqı deyir, haqqı danışır, haqqa göstərir. Ona görə onu sevmirlər. Bu səbəb ola bilməzmi? O da var, amma bir şey var. İnsan, öz günahı ilə yaşamağı, günahsız yaşamaqdan üstün tutur və ona haqqı deyəni, təbii siz doğru söylürsünüz, ona haqqı deyəni fiziki olaraq aradan qaldırmaqsı. İsa Peyğəmbərin öldürülməsi, o cümlədən İmam Hüseynin öldürülməsi. Düşünürəm ki, hər iki dində ən mühüm məqamlardır. Öldürülmə məqamları. İsa Peyğəmbəri əgər o qeyb olunması və asılması olmasaydı, İsa Peyğəmbərin, düşünürəm, dini o qədər yayılmayacaqdır. Çünki onun möcüzəsi ən... Möcüzənin piki günahkar, o anda. Bəli, günahkar olaraq, günahsız olaraq öldürülməsidir. O cümlədən İmam Hüseynin də, yəni mücadilə verərək öldürülməsidir. Bu iki məqam insanlığın, bəşəriyyətin ümumiyyətlə, günahlı yaşamasının və ona bu günahları söyləyənə nifrət eləməsinin şəkillənməsidir. Orxan müəllim, fikirlərinizə görə təqib olunmuşsunuzmu? Mən bilirəm, sizin həyatınızda belə bir bıçaqlanma epizodu olubdu. Çox. Bunu danışa bilərsiniz mi bizə? Yox, verilişlərim, danışarım təbii. Verilişlərim çox bağlanıb. Efirlərdən qovulmuşam. Mən yeganə adamam ki, sizə belə bir əhvalat. O yumuşaq formada hər anda. Sizə, yox, bir qəribə şeydir. Məsələn, məni Azərbaycan Xalq Cəbhəsi deyirlər indi bunlar. Düşünürəm, bu iqtidarın müxalifətidir. Əslində, Azərbaycanda müxalifət yoxdur. Bunlar hakimiyyətə gələndə mən Azərbaycan Dövlət Televiziyasında işləyirdim və məni Məmməd İsmail və Səfər Alşarlı mənə birinin üstü toxmuşdu. İşdən məni qovladılar Heydər Əliyevin agenti kimi. Sonra Babək Hüseynoğlu gəldi Heydər Əliyevin komandasından. O da məni qovladı Musavatın agenti kimi. Kim gəlirdi, mən düz söz deyirdim deyə məni işdən çıxardırdı.
təqib olunmaq çox olub, küçədə, bacada, hətta davalara qədər, aynəsində çox şeylər olub, layın hamısını danışmaq istəyirəm. Amma o bıçaqlanma məsələm 20 yanvarla bağlıdır, 1908 SSR-in dönəmiydi. Bir yaxı sizə söylədiyim, o ana dili cəmiyyətini açmışdı, Aydın Məmmədov sədri idi. Mən də qovaq karateyə də gedirdim, idmançı idim, belə qızda çamandığında belə pis çıxmasın. Özüm də elə əvvəldən belə davaya zədən meyilli adam idi. İmpulsiv idiniz? Biz 5 nəfər idik, qayıdırdıq və Nəriman Qəhrəmanın adında bir diktor var, indi də Azərbaycan radiosunda işləyir. Yəni, məşhur bir diktordur. O da bizdən biri idi, yəni o da qoşulmuşdu, bu hərəkatdaydı. Birdən gənclik metrosunun qabağında mən gördüm, bu məni çağırır ki, bəs məni döyürlər, burada nəsə, gəl mənə kömək edin. Mən də gəldim, gördüm bir 15-20 adam, məkə də çox. Bu da yaxşı adam idi bu Nəriman Qəhrəmanı. Bunu döyür. Dedim, niyə axı bu tək qocanın üstünə niyə düşmüşsünüz? Dedilər, sənə nə var? Dedim, gəl təkbətək çaldı, sən 20 nəfər bunu niyə döyürsünüz? Təkbətək mən biri ilə çıxdım və mən bunu yıxdım. Yıxdım, arxadan elə bildim təpi vurub, sən demək bıçağı vurub. Və elə də düşdüm xəstəxanaya, bütün o meeting, təsəvvür eləyin, xatırlayırsınız da siz kadrlardan. Bəli. Təsəvvür eləyin, bütün o meeting, bəlkə bir 10 min adam, 5 min adam gəlirdi xəstəxanaya. O vaxt indiki Səhiyyə Nazirliyinin yerində Musa Nağıyev adına təcili yardım xəstəxanası idi. Bəli, mən orada yatırdım. Təsəvvür eləyin, meetingin bütün insanları durub ova gəlirdi. Həkimlər dəli olmuşlar ki, bu adam belə falan bir məkan. Amma sonra siz onlardan görüşdünüz dənizdə? Sonra hə, üstündən bir 10 il keçmişdi. 10 il yox, bu yaxında 2000, hansı ehtiyatdır? 15 yan 6 il. 2015-də falan belə dənizdə çimirdim, bir yaxşıdı. 25 il keçib, 2015-də? 90-dan belə, 25 ildən sonra. Dedi ki, mən kürəyimdə bıçaqlanan yeri var. Dikilib də ora, ağız yərim deşilib, deyir ki, bu nədir, sən də belə ürəyim, deyirəm ki, o vaxt 90-cı illərdə belə danışdım buna, mən də bilmirəm bu nə işləyir, sən demə bu istifada olan generaldır, dedi sənə bir şey deyim, bir sənə 20 yanvar olsaydı orada öləcəkdim, yaxşı qutarmısan ki, ona qədər bir şey alamısın, iki də o ixtişaşları belə-belə saldırırdılar, müəyyən idarələr. Müəyyən insanlara qarşı özdə? Seçib-seçib. Düşünmürdüm. Bəli də müəyyən, yəni Orxan Kilədə olu vaxt yox idi. Sadəcə o siyasətə gəlmək istəyən, dəstə var idi, sevən, belə, sevənlərə qarşı belə bir müəyyən oyunlar qurdular da. Belə bir şey oldu. Biz olmuşuq dedi. Sizin reaksiyanız? Çox belə deyimsə, mən illərlə düşünürdüm ki, o adamı tapın. Axtarmışam nə qədər ki, mən onu mütləq düşünürüm. Çünki mən dedim, siz məğlub olmağı sevməyən adam. O adamı tapım, mütləq həmən yerindən bıçaqlayım adamı. Sonra üstündən bir 2 il keçmişdi, mən çox kinli, hirsli idim belə, çox hirsli idim. Onun etirafından sonra hələ də hirsli və kinli qaldı. Yox, yox, o sonra, o hələ 92-ci ildə. O illər, bəli, bəli. 92-ci ildə rəhmətli Şaiq Vəli var idi, şair, çox gözəl şair, o da mənim tələbə yoldaşım idi. Bu gəldi bizə, o biraz içən idi, mən içmirəm, nə sigaret çəkirəm, nə araq içirəm əvvəldən. Gəldi mənə, dedi ki, gedək bir pivə almana, dedim, gedək alam. Biri, sən niyə belə hirsdirsən? Dedim ki, nətəri, bu, tapa bilmirəm, bu, kimdir, nədir, bu, vurub yıxıb mənə, qalmışam mənə. Yiyə bilmirəm, o, həzm eləyə bilmirəm. Təbii. Dedi ki, kin saxlama, heç vaxt kin saxlama. Kin saxlasan, özvü yiyəcək. İnandırım sizə, mən evə gəldim, Peyğəmbər qədər ağıllı bir sözü. Mən evə gəldim, düşündüm ki, yaxşı, mən bunu illərlə axtarıb, bu kimi yiyə-yiyə tapmasam nə olacaq? İnsanın sifəti yadımda da adımı bilmirəm. Səni məhv edəcək bu. Mənim özümü məhv edəcək də. Və mən buraxdım onu, boş buraxdım. Belə də üstündən keçdi. Reaksiyamız nə oldu? 25 ildən sonra o adamları rastlayırsınız və o deyir ki, biz eləmişik. Belə bir sifariş var idi. Siz nə etdiniz? Siz nə dediniz? Reaksiyanız nə oldu? Reaksiyam, belə sözün açığı, o konkret o məqamda o kişiyə mənə işləyirdi. Çünki o kişinin Allah çox yaşlı bir adam idi. Ona mənə işləyə bilməzdim. Amma vay, vay, vay. Həyatımın müəyyən bir hissəsini, müəyyən bir atamın stresini, anamın, bəlkə də anam ondan sonra xəstəlik tapdı, nə oldu yanım. Təbii ki. O bütün o stresi əslində deyim sizə ki, belə
boş demezdim, ama bu seçilmiş bir reallıqda yaşadığıma göre aslında böyle bir gurur da duydum hissediyorum. Ki ben böyle bir hayatı yaşadım. Yani bu maraqlı balaca dava değildi. Yaxın otur, mover.az'a daxil ol. Qeydiyyatdan keç, sifariş et bölümünü seç. Alışveriş etdiyin internet saytından almaq istədiyin məhsulun linkini daxil et, bizə göndər. Mover sənin əvəzinə sifariş edər və ya özün sifariş et. Mover Amerika və Türkiyə ofisini ünvan olaraq göstər. Biraz gözlə, bağlaman indi gələr. Gəldi, nə oturmusan? Şəhərin mərkəzində yerləşən anbarımıza gəl, bağlamanı götür. Vaxtın azdır, eybi yox. Tək sən istə. Mümkün ən qısa zamanda əlində sifariş etdiyin məhsul ilə kuryerimiz qapılır. Kinostudiyada biz müəyyən bir şey yaratdıq, Stats.com, Həsən Meyraç rəhmətli, Oktamir Qasımov və digərləri belə bir şey yaratdıq 20 yanvar hadisələri ərəfəsində. Tələt vardı Arşımal alanda Vəlini oynayan. Bəli, Tələt Rəhmanov profkom idi. Maşın mənə verdi, dedi, mən də onda gənc idim də Moskvadan, oxuyurdum hələ Moskvada. Amma kinostudiyada Şamil Mahmud Bey'in yanında işləyirdim, şərikli çörəyə çəkdim. Bəli, bəli, bəli. Oğlu ilə də dost idim. Oğlundan yadıma salın sizə, çox maraqlı, çox maraqlı bir insan idi o, rəhmətli. Dedilər, məni Gecəyə Bünyadovu gətir. Elmlər Akademiyasından. Təsadüf... Həmin toplantıya. Bəli, təsadüfü heç nə olmur, nəyə görə edilməsə. Mən getdim, mindim maşına, getdim Gecəyə Bünyadovun Elmlər Akademiyasında kabinetinə. Girdim, gördüm bu yığıb 5-6 tarixçini, ikisinin indi adlarını çəkmək istəmirəm, məşhur tarixçilərdir. Bunları söyür. Deyirsən, nə dilində bilirsən? O deyir, Rusca belə də belə, Farsca bilirsən, deyir, yox. Deyirsən, Farsca bilmirsən, sən necə İran tarixini araşdırırsan? Söyüdü, batırdı, mən icazə aldım ki, onlar mı? Qapı da açıq idi. Deyirsən, kimsən, dedim, kinosuz ilə gəlmişəm. Ay, onu axmaq filmini çəkmişsiniz. Sahilsiz gecə, rəhmətli Şahmar. Ha, Şahmar Əlikbərov filmi indi. Deyirəm, Cəmal, mən filmizə çəkmirəm. Mən gəlmişəm, səni iclas apar. Başımızdan böyük filmlər çəkmişəm. Oy, başladı bu danışmağa. Mən də belə şey adamı idim, belə, söz götürməyən adamı. Mən də buna bir-iki belə söz dedim və dedim, gəlmirsən, gəlmə, gəl. Dilər, deyən görür, gəl bura, gəl. Və ondan sonra, bax, bir müddət Ziya Bünyadovla bir çox məsələləri bölüşdü, danışdı. Yəni, mənim formalaşmağımda müəyyən mənada o kişinin rolu var. Azad Mirzə Canzadə heç kəsi qəbul eləməyən bir adam idi. Elmdə, həyatda, çox böyük alim idi. Ondan böyük alim Azərbaycan yetişdirmir. Bəli. Azad Mirzə Canzadə verilişlərimin birində bitib, gecə saat 12 idi deyəsən. Mənə mobilimə zəng gəlir. Yo, aynəsə zəng gəlir ki, Azad Mirzə Canzadə ortam mühəndisidir. Mən də inanmıram, çünki bu çox böyük adam idi. Elə bir Newton sənə zəng, elə bir Einstein sənə zəng. Bəli. Deyirəm ki, buyurun, hə, biz görüşməliyik, görüşdük. Deyirsən, nə millətsən? Deyirəm, o nə deməkdir, nə millət? Deyir, belə Azərbaycanlı ola bilməz. Niyə görə? Zorxanalara baxmışdır. Bir il davamlı deyir, Azərbaycanlının beyni işləmir. Bir il davamlı Azərbaycanlının beyni işləmir. Sonra bir düz arafat edin, təbii ki. Əslində, təsadüfü deyil, düşünürəm. Bu... Formalaşdırıblar sizi. 23 yaşında, bəli, mən gəldim kinostudiyaya, staj, böyük redaktor, baş redaktor Ramiz Rövşən idi, direktor Fətəliyev idi. Bir dəfə mən görmədim ki, paxıllığa yaxın bir şey olaya. İndi gəncləri neynirlər, sırazı istəmirlər, intriqalara salırlar ki, öz qohum əqrəbəsini eləsinlər. Onlar... O insanların böyüklüyüdür hər halda. Onu demək istəyirəm, yəni insanlar böyük insan, yəni bəxtim onda gətirib ki, çox gözəl və çox istedadlı insanlarla rastlaşmışam. Təbii ki, ilk dövrədə atan formalaşmağında. Allah rəhmət etsin, bəli. Allah rəhmət etsin, çünki onun fikrət müəllimin, necə deyim sizə, o milli təfəkkürü, o əslində, Azərbaycanın bütün reallıqlarını daha dəqiq bilməsi falan. Bunlar hamısı düşünürəm ki, bugün onun davamıdır, mənim də baxsın. Bugünlər İctimai Televiziyanın bir nümayəndəsiniz, bir üzvüsünüz və İctimai Televiziyaya da bugün baxdıqda o günlərlə, aylarla, illərlə insanların deyindiyi bir məsələ var da biz televiziyaya baxa bilmirik, baxmağa bir şey tapa bilmirik, bir deyingənlik sistemi olub da hər zaman bunu efirlərdə deyiblər, bunu aktorlar da deyib, bunu xalq da danışıb da və bugünləri İctimai Televiziyada bir dream team yaranıb, arzuların, xəyalların bir komandası var amma o rəqəmlər yəni baxış sayı və reytinglər
bu Dream Team'in, bu komandanın haqq etdiyi rəqəmlər deyil. Buradan iki nəticə çıxır da. İkinci nəticə yəqin ki, o seçimlər, o hesablamalar saxtadır. Amma digəri və həqiqətə daha yaxın olanıdır ki, budur ki, bəlkə onu istəyənlər, keyfiyyətli televiziyanı arzulayanlar öz istəklərində riyakar edilər. Bir, mən reyting məsələsinə, o rəqəmlərə inanmıram. Ona görə ki, ən azı mənə, məsələ, hər verilişimdən sonra müxtəlif təbəqələrdən zənglər olur, müzakirələr aparılır. Amma elektron kivin ən böyük düşməni bugün kütlə zehniyyəti ilə bərabər sosial medyanın, sosial şəbəkələrin. İnsanlar artıq öz fərdlərini, öz fərdiyyətlərini, özlərini jurnalistlə və yaxud ona haçansa illərlə nəsə söyləyən insanlarla bərabərləşdirməyə başlayırlar. Bu əslində sapmadır düşünürəm. Yəni hamı jurnalist olub, hamı bloger olub. Hamı blogerdir və hamı artıq jurnalistdən də artıq jurnalistdir. Ona görə də artıq hamı özü nəsə öyrətmək istəyir. Artıq heç kimə heç nə öyrənmək istəmir. Hamının efiri var. Bəli, bəli, bəli. Amma bununla belə mən sizə deyim ki, ictimai televiziya ona görə yox ki, mən ordayam. Ona görə yox ki, müəyyən mənada mənim orada tribunam var. Ona görə ki, həqiqətən də baxın, yəni analiz edin və özünüz araşdırın. İctimai televiziyanın bütün təbəqələrə aid olan layihələri var və düşünürəm, bunlar hamısı uğurlu layihələrdir. Xəbərlər sistemi, düşünürəm, obyektivdir və bütün xəbərləri doğru düzgün çatdırır. Siyasi şərh elə mənim öz halbuki layihəm və digər layihələr var. Fatihin layihələri və digər layihələr, düşünürəm, bütün layihələr yerində də oturulmuşdur və İctimai televiziya bugün müəyyən mənada o televiziya boşluğunu həmin o taxtcana tutub. Və reytinglər də yalandı. Bir mənalı yalandı, çünki mən heç vaxt reytingə inanmamışam. Ümumiyyətlə, mənim nəyimə lazım ki, reklamçı pul qazanacaq, plan eləyəcək. O reklamçının zövqü ilə Azərbaycan mentallığı idarə olunmamalıdır. Biri qatıq satandır, biri dərman satandır. O amma media bütün dünyada reytinglər əsaslanır. Aydındır, məsələn, o Azərbaycan hələ bütün dünya deyil. Biz hələ dövləti qururuq. Hə, bizə olmaz. Bizə olmaz, təbii olmaz. Çünki biz hələ dövləti qurmamışıq, biz hələ qururuq. Biz hələ bu millətin mentallığını formalaşdırırıq. Biz, axı, bizim təhsil sistemimiz, səhiyyə sistemimiz o dərəcədə güclü deyil ki, biz Azərbaycanlıların ixtiyarına bıraxaq. Vətəndaşların ixtiyarına bıraxaq. Biz bıraxa bilməliyik. Bir mənalı olaraq idarə olunmalıdır. Hələ, illərdən idarə olunmalıdır. Şveçariya olana qədər, Fransa olana qədər. Ondan sonra milli burjuaziyaya sifariş verə bilər. Onlar belə də başlayıb? İsveçrədə, Fransada təbii, belə dönəm keçibmi? Təbii, bugün əksinə, bugün artıq dövlət, sizə deyim ki, dünyanın ən demokratik ölkələrində belə dövlət tərəfindən idarə olunur, burjuaziya. Dövlət tərəfindən. Hamısının baskısı var və hamısı dövlət tərəfindən idarə olunur. Elə belə iş nə olmur? Məsələn, tutaq ki, Alman televiziyalarında Avropa Birliyi doktrinası, fəlsəfəsi dövlət tərəfindən maliyyələşdirilərək idarə olunur. Çünki Alman istəməz özü qazansın və onun pulunu Yunan yesin. Yunan yesin. Heç vaxt istəməz. Sizə deyim, dünyada, dünyanın heç bir yerində demokratik və yaxud avtokratik idarə etmə üsulları bəyənilmir və oturuşmuyor. Heç bir demokratiya sona qədər insanları xoşbəxt etmədi. Avtokratiya heç edə bilməz, diktatura heç edə bilməz. Amma ən belə demokratik qədim Roma dönəmini xatırladım sizə ki, onda da zadəgən xanımlar qulların qabağında soyunardılar. Heç onları insan saymaz. Saymaz. Demokratik İtaliya. Yəni demokratiyanın yarandığı bir yer. Xülyadır deyirik onda demokratiyaya. Bir nağıldır da, idarə etmək üçün bir nağıldır. Din necə nağıldır idarə etmək üçün? Bu da belə bir nağıl. Yəni, amma siz dindarsınız. Dindar deyəndə... Mən ibadət edən insansınız, bəlkə də səhv deyirəm. Təbii, ibadət edirəm, hacıyam, mən namaz da qalıram. Eyni zamanda din... Yox, mən saxta dindən danıram. Aha. Saxta dindən. Təbliğ olunan. Təbliğ olunan. Bəli, bir çox dövlətlərin siyasi doktrinası olan dindən danışıram. Yəni, içimizdə olan yox, sosial şəbəkələrdə gördüyümüz. Dinlə bağlı, mən bilməyəm niyə siz məni, yəni mən ifrat dindar deyiləm. Hac mənim boynuma düşmüşdü, müsəlmanam və mən haca gedib gəlmişəm. Namaz da babam qılıb, mən də qılıram. Amma sizə bir şey deyim, Allah adama gərək olanda insan Allaha çağırmamalı.
Allah həmişə insanın içində olur. Amma elə olur da həmişə. Bilirəm də. Amma Allahdan qorxmayan insandan qorx. Bir də bir çox sevdiyim bir Həzrət Əlinin kəlamı var. Söyləyir ki, mən Allahın Allah olduğunu ondan bildim ki, hər istədiyimi mənə vermədi. Siz nə vaxtdan sonra anladınız, hansı hadisədən? 40 yaşından sonra. Nə baş verdi? Mən çox şey deyim sizə. 3 məsəl deyim sizə. Hacdaydım mən. Biraz uşaq da gec oldu mənim evliliyimdə. Düşündüm ki, mənə deyirlər ki, o təvab eləyəndə gedərsən, o daşa söykəlib, əlivi vurarsan, əsas daşa da. Hə, bəli. Orada Allahdan uşaq istəyərsən. Mən də özümü belə sıxdım, gəldim. O daşa çatanda əlimi vurmağı gördüm, bir kişidir, bir qadının söykənib belə daşa. Kişi dedi ki, ağa hamilə, ya İranlı idi, ya ərəb idi. Axıra hamilə sözüm başa düşdüm ki, dedi, arvada hamilədir. Mən də əlimi çəkdim, dedi, xalqın arvadını çıxan mənə, Məkkədir. Hədə. O bir anda bir də gördüm İbrahim məqamını deyəm. Elə bir buradan Nizami metrosunun yanına qədər apardılar mənə o kütlə. Orada çox şey, dar yerdir. Qaçırdınız o məqamı, yəni fürsatı qaçırdınız. Düşündüm ki, indi bir də mən necə gedəcəm ora, zülümlə itəliyə-itəliyə, ora 1 milyon adamın içində Məkkə daşına çatmaq olmur ama. Sonra gəldim, elə bir fırlananda Allah özü yol açdı, gəldim düz yandım qapının ağzında, heç kəs yox, hamı fırlanır, heç kim də ora basa-basdan girə bilmir. Mən düz yanmışam orada. Nəsə, bu Allahın işarəsidir. Qayıtdım qızım oğlum. Həkimsiz, yəni Allahın... mövcudluğu bütün detallarda var. Sadəcə anlamağın biraz çətindir. Müasir azərbaycanlılara örnək olacaq bir neçə azərbaycanlı, bir neçə insan bizim bugünkü dövrümüzdən. Çox çətin sualdır. Çox çətin sualdır. Düşünürəm, Mübariz İbrahimov, Azad Mirzə Canzadə, Ziya Bunyadov. Kino sayəsində təklif olunan vəzifələrdən danışaq. İmtina etməyinizi şərtləndirən səbəblər bugün də qalıb, yoxsa o səbəblər azaldı? Yox, qalıb. Əksinə artıb. Azərbaycanda kino sektoru, onun inkişaf perspektivi, kino konsepsiya yoxdur. Və peşəkarlar buna görə yetişməyib və Azərbaycanda mövcud olan rejissorların, senaristlərin belə öz mövzuları yoxdur. Mənim neçə senarim var? Onu burada çəkə bilmirəm, qalıb. İcazə vermirlər. Həm icazə vermirdilər, indi bəlkə dəyişib bəlkə. Mən bu Mədəniyyət Nazirliyinə buradan elə sizin verilişdən səslənmək istəyirəm ki, bir-bir kinoya dəxli olan bütün adamları çağırıb onlarla danışmalıdır. Bir-bir soruşmalıdır ki, kinonun dərdi nədir, kinoda nə baş verdi, nə problemlər var, necə eləyə düzəldir. Mənim məsələ şəxsən 50 dənə təklifim ola bilər ona, əgər istəyirsə kinonu qaldırsın. Vətən sağ olsun cümləsi bəzi hallarda qəddar və bəzi hallarda riyakar səslənmir sizə görə. Səslənir. Mən sizə bir şey deyim. Vətən sağ olsun ifadəsini Azərbaycanın varını yoxunu mənimsəmiş bir çox insanlar yaşamalıdır. Bilirsiniz mi? O insanlar ki... İmkanlı təbəqədən danışırım. Bəli, o insanlar ki, Azərbaycanın varını yoxunu mənimsəyiblər, onlar mif olaraq canlarını Azərbaycan yolunda qurban vermiş insanlara axşılatmamalıdırlar bu məsələləri. Onlar özləri bu məqamı yaşamalıdırlar. Vətən sağ olsun deyib uğramamalıdırlar. Bax, bu məqamda sizin dediyiniz reallıq yaşanacaq, həmən o kəlamın reallığı yaşanacaq. İndi isə o pafosdur. Vətən kasıbındır. Təbii kasıbım. Vətən həmişə kasıbım. Fərarinin həyat sevgisinə haqq qazandıra bilərmi yazıçı Orxan Fikrətoğlu? Hə. Eyni zamanda sizin üçün simvol insanlardan biri Mübariz İbrahimovdur. Yox, o həyatım. Təzad yoxdur. Mən sizə deyim təzaddır. Mənim ədəbiyyatım asiket ədəbiyyatdır. Fərqlidir. Hə, ədəbiyyatınızda? Ədəbiyyatım, kinom, onun mənim vətəndaşlıq mövqeyimə heç bir dəxli yoxdur. Mən həyatda? Yox, mən məsələ ədəbiyyatımda insan sevərəm. Düşməni belə sevə bilərəm. Amma həyatda? Yox, həyatda vətəndaş. Mübarizəm mən. Həyatda Ferrari həyatı sevə bilməz. Yox. Həyatı vətəndən çox sevə bilməz. Sevə bilər, təbii. Amma haqq qazandırmarsınız. Yox, mən sevmərəm elə insan, amma o həyatı sevir ki, Ferrari deyilir. Sizin fərziyənizə görə, bəxt üzüyü necə oldu, necə etdi? Suya düşdü, uğurladılar. Bəxt üzüyü istəyəm ki, rəhmətli Vaqif mənə təklif eləyəndə ki, bunu yazaq Ramiz Əzbərlindən.
Mən dedim ki, burada bir bəxt üzü itib də, Vaqif Tüdəxanada. Dedim, təklif edirəm ki, hamının hərəsinin bir şey itib, onu eləyək filmdə. Razılaşdıq və elədik. Nə biz sən eləyərəm? Siyad içi. Namus, qeyrət. Məsələn, mən ona zırpı obrazını əlavə elədim və digər obrazları əlavə elədim. Onların hərəsi bir şeyin itilmişdi. Hərəsi bir şeyin. Amma o qanlı bax əsərdə. Kinoda qalıb mı hələ bir? Bəzi yerlər qalıb. Məsələn, orada deyirəm, qoca kişi, Tanrıverdi dayı deyir ki, mən ayağımı itirdim, filan kəs qeyrətini itirdi, filan kəs şeyini itirdi. Müəyyən mənada indi istəmirəm. Qələmini itirdi bir epizodda. Toxunmaq istəmirəm çox şey. Orada müəyyən məqamlar alınmamışdı. Amma hər halda bəxt üzüyü əslində olmayıb. Yalan danışırmış. Ümumiyyətlə olmuyor. Yani onun bəxti, ümumiyyətlə o adamın nə bəxti olub, nə bəxti üzüyü olub. Uydu, kinoya təzdən baxmaq istədim. Amma o yalancı qadın kimi göstərilmədi axı bizə. Yox, yalancı deyil. Axı onun bəxti yox idi. Ümumiyyətlə onun ərinin də artıq həmən o böyüdüyü uşağı yox idi. Ümumiyyətlə onlar, orada elə çox dərin plastlar var orada. Bilməm, tutma sözü ya, yox. Əslində... Başqa bir müxtəlif versiyalar tutur insanlar. Hə. Tutulan versiyalardan biri belədir ki, o Azərbaycandır, bölgələridir. Filmin qəhrəmanı zırpıdır. O batır, suda. Suda batan. Sadəcə onu dramaturji xətt olaraq axıra qədər çatdırılmadı. Müəyyən problemlər oldu. Amma orada hər insanın birinin qeyrətini itirməsi, pul qazanan Sedan əri, birinin namusunu itirməsi Seda, biri qələmini itirir, biri ümumiyyətlə ağlı yoxdur, şairin ağlı yoxdur, ağlını itirir, qələmini itirir, biri ayağını itirir, biri... Bunun da bəxt düzüyü, əslində filmin, yəni dramaturji materialın kvintessensiyası bunun bəxt düzüyünün itməsidir, amma bunun bəxt düzüyünün itəndən sonra heç kim bunu axtarmır, heç kimə gərək də deyil. Bilirsiniz, çünki bu heç kimdir. Kəsir, başqasının paltarını yuyan, əri piyanska. Yəni, bu yoxdur, belə bir şey. Olmayıb bəxt. Zəhmət olmasa, Baba Pünhan haqqında danışın. Baba Pünhan mənim gördüyüm insanlar arasında ən nadir, ən istedadlı və ən saf insanlardan biridir. Baba Pünhanın ikinci kitabına ön sözü mən dedi ki, sən yaz. Mən oturdum, ön sözü yazdım. Mən biraz belə... Həm film yazırdım o vaxt, həm gündəlik verilişlər 45 dəfə vaxtım az olurdu. Hər gün gəlib oturub gözləyirdi ki, mən o yazını yazım, yəni belə də israrla gözləyirdi ki, deyirdim ki, bu qədər səbir, bu qədər dözüm də, yəni sən haradandır səndə bu belə səbir? Dedim, məni mən eləyən səbir olub, sən metroda işləməmsən. Dedi ki, sən mənim kimi yerin altında işləyib, sonra yerin üstünə çıxsaydın, səndə də bu səbir olardı. Bir detal danışım. Mən haca gedəndə Baba Pünhan belə ən çox məni təşviq edirdi ki, mütləq haca gedməlisən. O sözü də o mənə demişdi ki, o uşaq ora gedəndə elə belə elə. O öz qurşağını mənə verdi. Pulumu qoymuşdum, pasportumu qoymuşdum o qurşağın içinə. Belə bir qayış kimidir də. Və düz Məkkənin içində o qayış itdi. Düşdü 1 milyon yarım insanın arasında. Təsəvvür eləyim, pasportum içində, pul içində, hər şey qalardım orada da. Və o da saf insan idi ki, Baba Pünhan. Mən fırlandım bir quruq, gördüm ki, onun oradadır qayışı. Təsəvvür edin. Yəni, o böyük bir ərazidə və o izdihamın içində siz o kəməri tapdınız. Tapdım təsəvvür. O mümkün deyil, o adamı orada nəsə tapasan. Çünki o 1 milyon adamı... Heç o yerə qayıtmaq mümkün deyildi. Təbii, təbii. Biz qulp verişini eləyirdik, mübariz, qulp mübariz, mübariz əsker. Bəli. Bir gün Mübariz Əsgərovun yanına bu Cömrünat bağı deyirlər, Filarmoniya bağı. Bəli, orada bəli. Bir tarzan var idi, Ağdamlı. Oranın böyüyüdü. O dedi ki, bir şair var Baba Pünhan. Onun şeirləri var, bir baxma şeirlərə. Gətirdi o şeiri, Mübariz oxudu, məni çağırdı ki, çox gözəl bir şairdir. Mən də təbii ki, bir tərəfin Bakıdır deyə, Qəzəli filan bizim Şamaxı məktəbidir də, həmən məktəb. Sonra Mübariz onu artıq hər verilişə dəvət elədi. Və Baba Pünhan oldu Baba Pünhan. Və Baba Pünhanın bir çox şeirlərinin sifarişi də orada verilir. Əziz tamaşaçılar, bildiyiniz kimi Nazirlər Kabinetinin 21 avqust tarixli qərarına əsasən xaricdən məhsul sifariş edilməsinin qaydaları və şərtləri dəyişdirilib. Və Mover sifariş etdiyiniz məhsulların fərqli günlərdə fərqli bağlamalarla göndərilməsinin yarada biləcəyi, yaratdığı problemi nəzərə alaraq tezliklə yeni ambarda saxlama xidmətinə
başlayır. Ambarda saxlama xidməti imkan yaradır ki, sizin fərqli yerlərdə, fərqli vaxtlarda sifariş etdiyiniz məhsullar, aldığınız şeylər xarici ambarlarda saxlansın və Azərbaycana eyni göndərişlə göndərilsin. Misal üçün, əgər sizin Türkiyə və yaxud Amerikadan 3 fərqli sifarişiniz varsa, biz hər 3 sifarişi bir xarici ambarda toplayırıq. Siz isə sayt üzərindən bağlamalarımı Azərbaycana göndər düyməsini sıxaraq, özünüz təyin etdiyiniz vaxtda hər 3 sifarişinizi eyni zamanda təhvil ala bilirsiniz. Və əgər sizin 3 bağlamanızın ümumi dəyəri 300 Amerika dollarından aşağıdırsa, o zaman siz əlavə vergi rüsumu ödəmirsiniz. Bir sözlə, ambarda saxlama xidməti əlavə vergi rüsumundan azad olmaq üçün çox əlverişli fürsətdir. Gözünüz və qulağınız bizdə olsun. Popumuz var, davam edir. Moverlə bir yerdə. Orxan Fikrətoğlu'dan 5 kitab, 5 kino. Məsələn, mənim üçün həqiqətən də ədəbiyyat, xüsusilə mənim yazdığım və mənim yazmağa çalışdığım ədəbiyyat Qızıl Eşşək əsərindən başlayır. Apuleyin Qızıl Eşşək əsərindən. Və Apuleyin Qızıl Eşşək əsərinin adını çəkməmək günahdır. Çünki ümumiyyətlə Avropa ədəbiyyatı Apuleyin Eşşəyindən başlayır. Və ona görə də müəyyən mənada Marcel Proust'a və digər böyük sxemləri sındıran, hətta mənim çox sevdiyim böyük bir yazıcı var, sizin də sevdiyiniz Cervantes Don Quixote. Çünki ona qədər, Don Quixote-a qədər Richard Graman dövrü idi, ancaq pafoslu, yalan, nağılvari igidliklərdən yazıldılar. Və Cervantes ilk dəfə bu ideyaların puç olduğunu göstərdi, sındırdı bütün reallıqları. Qəhrəmanı zəif göstərdi. Bununla belə mən Cervantes'i yəni o beşliyə sala bilmirəm, çünki böyük yazıçılar var həqiqətən də. Məsələn, mənim Orxan Fikrətoğlu olmağımda böyük rolu olan birinci növbəli yazıçı Joyce-dur, onun Dublinçi əsəri və Ulysses-i. Sonra Salinger, Not Proper Stivarcı. Üzr istəyirəm, burada mən müdaxilə edəcəm. Bu kitabın tərcüməsini, Azərbaycan dilində olan tərcüməsini mən tam mənada qəbul edə bilmirəm. Siz bir yazıcı olaraq onu necə tərcümə edərdiniz, öz versiyanız? Mən çox təəssüf ki, o kitabı tərcümə edən adam Tehran rəhmətli, mənim yaxın dostlarımdan biri olur. Çox intellektual bir insan idi. Amma o, təbii ki, o əsəri tərcümə eləmək və o mənanı tərcümə eləmək. Ümumiyyətlə, mən sizə bir şey deyim, tərcümə ədəbiyyatı, xüsusilə poeziya, şeir ümumiyyətlə alınmır. Neyinirsən, elə şeir alınmır. Şeir alınmır. Öz dilində alınır. Bununla belə Salingerin, məsələ, fəlsəfəsini, Salingerin nə demək istədiyini, mən düşünürəm ki, Tehran pis yaxşı Azərbaycan dilində çox gözəl eləyib. Amma adında problem ola bilər. Məsələ, o, mənə elə gəlir ki, onun tərcüməsində, deyəsən, çovdarlıqda, çovdarlığın kənarında duran belə bir ad idi. Təbii ki, düzgün deyil. Təbii ki, alınmamışdı Azərbaycanda. Çovdarlığın yanında uçurumdan... Uçurumda yanan, belə bir adı var idi. Mənanı vermir. Vermir. Yox, təbii ki, vermir. Təbii ki, amma Salingerin mahiyyətini və Salingerin o, yəni yeni yetmənin ilk tanışdıqlarını, dünya ilə tanış, dadmağını, dünyanı dadmağını mənə gəri Tehran ilk məyusluğunu gətirə bilmişdi, yəni gündəmə gətirə bilmişdi. Siz öz versiyanızı təklif edə bilərsiniz, misal üçün bu Not Proper Stivarjını Azərbaycana necə təqdim etmək lazım ki, Salingerin ruhunu və demək istədiyini çatdıra bilək? Mən məsələ bir sözlə eləyərdim, mən ümumiyyətlə gizamlığı sevirəm, mənim ədəbiyyatım da bilməm, tanışsız, yox, lakanikdir, çox qısadır. Mən adın qoyardım, məsələn, Qoruyucu. Qoruyucu. Qoruyucu, belə bir bağlıdır. Üçüncü kitab çox sevdiyim və nə qədər qəribi olsa da bugünkü pandemik dövrə uyğun bir kitabdır. Camus'un Town, Çuma. Albert Camus. Çuma əsəridir. Ümumiyyətlə Camus'u mən niyə sevirəm? Çünki Camus'un tənhası, çuması. Camus insanı Jung'un, Freud'in, o insanın daxili təltər şuurun, insanın məninin kriz dönəmində həyata qaytarmış bir yazıcıdır. Müəyyən mənada ikinci cəhan savaşından sonra, sonuncu dünya müharibəsindən sonra Avropada xüsusilə bir böhran yaranmışdır. Bəli. Ruhani, mənəvi böhran yaranmışdır. İtirilmiş nəsil deyirlər. Və onların istəyi, onların dünyaya bağlılıqları tənhalıqdan keçirdi. Çünki onlar stres yaşamışdılar. Və hatırlayırsınızsa, Camus'un tənhasında atasının ölümünə gələn və birdən-birə
qətl törədən bir tənha, bir heç nəyə bağlı olmayan bir insan var idi. Və çox qəribədir ki, həmin o tənhalığın sonu Jokerlərlə bitdi. Əlaqəsi var. Jokerlə bitdi, bəli. Və həmin o tənha insan üssüzləşdi. Üssüzləşdiyinə görə də artıq dünya inqilabı elədi. Mən pandemik... Tənhalıqdan qəddarlığa. Bəli, bəli. Pandemik reallığı oyla bağlayıram. Nietzsche söylədi ki, Allah ölüb. Dostoyevski söylədi ki, əgər Allah ölübsə, deməli, hər şey mümkündür. Və onun dalıca, həmin o kamyonun tənha insanı gələndi. Allah yox idi, Allahı Nietzsche öldürmüşdü. Hər şey mümkün idi. Və pandemik inqilab və dünyanın bütün dəyərlərinin parçalanması, sındırılması. Düşünürəm ki, bu Nietzsche, Dostoyevski kamyon üçlüyünün zehniyyatının məhsuludur. O təl-təl şüurlə, hər hansı bir qatlanma insanlara Rusların yansıdı. İfadəsi var, nakarkli, bəlkə də budur. Bəlkə də budur, amma sizə bir şey deyim, axı, yazı vəhidir. Ola bilməz ki, yazıçılar, məsələn, həqiqətən də dünya çaplı yazıçılar, onlar da peyğəmbərlər kimi göydən alırlar əmrləri. Ola bilsin ki, bu bir hazırlıq idi. Mən dünyanın siqnal gəlibmiş. Bütün məbədlərində pis yaxşı, məsələn, Vatikanda, Hacda, yəni bir çox dünya məbədlərində belə şəxsən olmuş adam kimi sizə söyləyim ki, artıq son illər heç bir dünya məbədində Allahla insanın kontaktı yaranmır. Bütün dinlər tənəzzüldə idi, bütün insan sivilizasiyaları artıq düşünürəm, yaşaya bildiklərin yaşamışdı və ona görə də gəlib, bax, bu belə bir seçim, təbii seçim, seleksiya dönəminə çıxdıq. Bugün bilirsinizmi nə baş verir? O 5 kitabın forumda sizə söyləyim. Bugün insan artıq ölümün görür. Pandemik dönəmə qədər insan ölümü unutmuşdu. Bugün artıq hansısa bir qüvvə, metafizik qüvvə, və yaxud bioloji silah hazırlayan hansısa bir ağılsız siyasətçi insana özü də bilmədən böyük bir xidmət etdi. Ömərdən bir əhvalat danışırlar, çox maraqlıdır. Ömər bir insan saxlayırmış, qulluqçu. O qulluqçu hər səhər ona gəlir, deyilmiş ki, ya Ömər, sən öləcəksən. Və Ömər ona hər gün 40, elə bilindiki puldan 40 manat pul verirmiş, 40 dirhəm pul verirmiş. Bir gün həmin insan gələndə ki, Ömər, sən öləcəksən, Ömər deyir, mən səni işdən qovuram. Artıq sən mənə lazım deyilsən. O adam soruşur, niyə belə elədin, ya Ömər? Ömər deyir, artıq saqqalıma ax çıxıb, mən artıq bilirəm ki, öləcəm. Aha. Ölümünü anlayan, ölümünü dərk edən və ölümünü gözləyən və bilən insan tamam başqa cür yaşayır. Amma karantin bitib və bəşəriyyət yenidən əvvəlki ənəvi həyatına qayıda bilər. O deməkdir ki, biri də olacaqdı. Çünki o metafizik fazanı keçə bilmədi insan. Dördüncü kitab? Dördüncü kitab gənə çox sevdiyim və sizin də əminəm ki, sevdiyiniz Dostoyevskidir. Dostoyevskinin yanı mən bir kitabın, bir əsərin deyə bilmərəm. Əslində, ən çox sevdiyim əsər. Cinayət və cəza. Cinayət və cəzadır. Çünki nəyə görə? Cinayət və cəza əsərini düzgün traktovka eləmirlər, xüsusilə Azərbaycan ədəbiyyat kunastığında. Cinayət və cəza əsəri Dostoyevski tərəfindən ona görə yazılıb ki, Rus cəmiyyəti tövbə edənin tövbəsini qəbul edir. Hətta qoca qarını öldürmüş insanın belə tövbəsini qəbul edir. Azərbaycan ədəbiyyatında təəssüf ki, bu baş verməyib. Baş vermədiyinə görə tövbə məqamı yaşanmayıb deyə, Azərbaycan milləti də həmən bu tövbədən keçməyib deyə düşünürəm formalaşmanında problemlər var. Bu 5-ci çox gənə ağlıma fikirlər gəlir, çox yazıçılar gəlir, həqiqətən də çox gəlir. Amma bununla belə düşünürəm ki, mənim çox sevdiyim, amma bilməyəm siz onunla tanışsınız ya tanış deyilsiniz, çox sevdiyim bir yazıçıdır. Mən təhsilim Azərbaycan bəlkə də millətçisi kimi mən qəbul oluram, amma təhsilim Rus təhsilindədir. Moskvada oxumuşam. Və ona görə də bəli Platonov. Platonov adında bir yazıçı. Tanış deyiləm. Onun can əsəri. Onun can əsəri düşünürəm ki, məsələn, dünya ədəbi prosesindən kənarda qalmış bir əsərdir, amma çox böyük əsərdir. Azərbaycan ədəbiyyatı da təəssüf ki, nəsrdən söhbət gedir. Çünki poeziya bizdə güclüdür. Ümumiyyətlə təfəkkürümüz poetikdir. Bizim konstruktiv təfəkkürümüz hələ inşallah formalaşacaq. Bizdə nəsrə oxşayan, yəni Avropa nəsrinə oxşayan bir-iki yazıçı olub. Məsələn, Kəmal Zəminli, Haqverdiyev. Ondan sonra təəssüf ki, biraz məhəllə ədəbiyyatı formalaşır. Yəni, məişət mövzulu ədəbiyyatdan ancaq. Kənddən şəhərə gələn, şəhərdən kəndə gedən darıxan bir insan və yaxud eserin diktə etdiyi kənd nəsri, şəhər nəsri. Amma Azərbaycan ədəbiyyatının, tutaq ki, mən bunu belə saya bilərəm, əsrimizin siyavuşu
böyük Məhəmməd Əmir Əsədzadə. Bəli, bəli. Əsrimizin siyahı əsəri Azərbaycanın ilk siyasi risaləsidir. Mən bunu siyasi ədəbiyyat adlandırmıram, mən risalə adlandırıram. Nəyə görə? Çünki nə qədər qəribə olsa da Məhəmməd Əmir Əsədzadə həqiqətən də başa düşürdü və bilirdi ki, bizim hələ siyasi ədəbiyyat oxumağımıza çox var. Tezdir. Və ona görə də o, əsrimizin siyahışı, o məşhur Şahnamə əsərinin qəhrəmanı folklor dilində İran Turan, yəni Türkiyə, İran və bu bölgədə bugün də baş verən prosesləri nağıl dilində, çox aydın dillə azərbaycanlılara... Daha popüler formada. Bax, Məhəmməd Əmir Əsədzadədən sonra Əli Bəy Hüseynzadənin Siyasət-ül Firusət əsəri bu qəbirdən olan əsərdir, ədəbiyyatdır. İndi isə Orxan Fikrətoğlu'dan tövsiyə edəcəyi 5 əsas film. Mən Akira Kurosawa, Rasimon. Rasimon çox sevdiyim əsərdir. Antonioni, Blow Up, sizin də bilirəm sevdiyinizdir. Visconti, Venetsiyada Ölüm, mənim ən sevdiyim əsərlərdən biridir. Tarkovski təbii. Tarkovskidən nə? Tarkovskini belə ayırə bilmirəm, amma sonuncu filmi, Jertva Prinaşeni. Aha. Əsərin. Maraqlıdır. Marshall'ın məşhur sizin də sevdiyiniz yağın Chicago musicalı var. Mən onu bayılıram. Yani. Chicago musicalına bayılırsınız. Bayılıram. Come on baby, why don't we paint the town? And all that jazz. Çox sevdiyim. Təkrar baxacağam bu sözdən sonra. Çox, çünki nəsə birinci dəfədən məni almadı. Yox, çox sevdiyim. Niyə görə sevdiyimdir? Çünki o qədər orqanikdir. Quruluş sevirsiz də, orada quruluşu sevirsiz də. Kino tərəfi. 5-ci yerə mən Abuladzanın Tövbə filmini qoyuram. İnandırım sizi ki, mən katarsis keçirdim həqiqətən. Bir ədəbi qəhrəman kimi, bir film qəhrəmanı kimi mən o tövbəni yaşadım. Çünki mənim nəslim represiya olunmuş nəsildir, babam oksiyyətdir, tutulub. Bizim ailədə o tövbə məqamı həmişə yaşanıb. Və Orxan Fikrətoğlu'dan 5 musiqi. Çox sevdiyim Nina Rota, El Marakoni artıq ki sizin də, Marakoni sizin də sevdiyinizdir. Bəli, təbii ki. Üzeyr Acıbəyvi deməyə bilmərim, çünki mən elə bir mühitdə böyümüşəm ki, məsələn, mənim daim konservatorum prorektor olub, ki daim qızı professordur musiqi. Bununla belə, yəni klasik musiqi söhbət gedir, klasik musiqidən gedir. Bununla, yəni Üzeyr Acıbəyvin adını çəkməmək mümkün deyil. Çünki Azərbaycan xalqının musiqisinin, təkcə musiqisinin deyil, publisistikasının da formalaşmasında bu kişinin böyük rolu var. Bizim üçün əhəmiyyətli bir şey var ki. Çox böyük. Artemiv, Tarkovskinin bəstəkarı. Bir də Gia Kançeli. Bu, gürcü film bəstəkarı. Bizimkiləri də təbii ki, adını çəkərdim. Çünki birdən-birə Allah bizə Cangir Cangirovu, Arif Məlikovu, Qara Qarayev, Fikrədən belə böyük bir nəsil vermişdi ki, Firəngiz Əlizadəyə qədər, birdən-birə və Firəngiz Əlizadədən sonra düşünürəm, bu müəyyən mənada oturdu nəsil. Bilirsiniz mi, çox bəsitdir, deyim sizə, çox bəsitdir, nə bəsitdir? Hər yerdə tanışdıq, bilişdiq, kətçilik eləmək olar məsələn, sən mənim kətçim, sən gəl otur yuxarı başlayın. Amma ədəbiyyatda, kinoda, televiziyada, jurnalistikada bunu eləmək olmaz. Kinonun başına kinonu bilməyən adamı qoymaq olmaz. Bu cinayətdir, bilirsiniz mi? Onda ermənilər gedib qana çıxacaq, biz də qana düşəcəyik. Bəli. Onda, məsələn, ədəbiyyatın başına ədəbiyyatı bilməyən adamı qoymaq olmaz. Çünki ədəbiyyat sənin mənim deyil, ədəbiyyat prosesdir. Mən üzr istəyirəm, ümumiyyətlə ədəbiyyatın, kinonun, musiqinin başına kimsə qoymaq lazımdır mı? Yox, lazımdır. Bu yaralcılıqsa o azad olmalıdır, o idarə olunmamalıdır, o ideologiyalardan uzaq olmalıdır. Amma siz deyirsiniz ki, başına bilməyən adamı qoyurlar. Amma biz nəyə görə mən deyirəm bunu? Çünki başına qoyurlar və onlar da elə azdırırlar ki, bu bilən adamları da. Aha. Əgər bu yazıçılar itibarı sistemi, kinematografçılar itibarı sistemi, əksinə Azərbaycanda 2 dənə kinematografçılar itibarı yaranır. Dünyada biri də yoxdur, Azərbaycanda ikisi var. Biri Rüstəm İbrahim Bəyovdur, biri Şəfiq Əməmədov. Və ortada da bir film də yoxdur. Çox qəribədir. Elə yaradırlar, ortada da heç nə yoxdur. İndi bu, qardaş, bu, təbii ki, bulan heç biri olmamalı.
və yaradıcı insan. Amma bununla belə indi mən bu sözü cəsarətlə desəm və bunu söyləsəm, tutaq ki, bu doğrudan da bu, həmən bu yaradıcı ittifaqlar da ləğv olunsa, Azərbaycanda onsuz da olmayan günü onun tamamilə axırına çıxarıq. Niyə görə? Çünki Azərbaycanda orta təbəqə formalaşmıyor. Azərbaycanda milli burjuaziya formalaşmıyor. İttifaqlar özünü saxlayır, yəni situasiyanı qoruyur necəsə? Dövlətdən pul alır, özünün tanıdığı adamları film çəkdirir. Heç olmasa bu formada. Heç olmasa kino qalır da, zəif filmlər çəkilir, amma kino çəkilir. Acı gerçək, şirin və faydalı yalan heç biri. Acı gerçək. Kino, televiziya heç biri. Kino. Sevmək, sevilmək heç biri. Sevilmək. Ömürlük həbs, edam heç biri. Edam. Coşan adam, təmkinli adam heç biri. Coşan adam. Özümüzlə mübarizə aparmaq, özümüzlə barışmaq heç biri. Mübarizə aparmaq. Hansı çətindir? Siyasət, ədəbiyyat heç biri. Ədəbiyyat. O vaxtki ayınız, İndiki ictimai heç biri. İndiki ictimai. Azərbaycançılıq, türkçülük heç biri. Türkçülüğün içində mən azərbaycançılığı düşünürəm. Türkçülük, amma türkçülüyün içində azərbaycançılıq. Qəribə də əslində coğrafi olaraq azərbaycançılığın içində türkçülük var da. Çünki azərbaycançılıq bütün milli azlıqları ehtiva edir. Mən sizə bir şey deyim, mən türk millətçisi deyiləm. Aha. Amma onu bilirəm ki, ermənilər bizə türk deyir. Əgər ermənilər bizə türk deyirsə, deməli biz türkük. Niyə görə ermənilər bizə türk deyir? Çünki bu da bir dediyim metafizik dəyərdir. Düşünürəm ki, Allah bizi görür ki, başqa cür formalaşa bilmirik millət olaraq. Bizi düşmənin gözündə birləşdirməyə çalışır. Və təbii ki, Azərbaycan coğrafiyasında yaşayan bütün etnik birlikləri, xalqları özüm qədər sevirəm və özüm bilirəm və kənar bilmirəm tutar ki, Ləzgini, Talışı, digərini və bu Amerika kimi Azərbaycançılıq lafı altında Məhməd Əmir Əsilzadənin düşündüyü və federalist təfəkkürlə, əslində Məhməd Əmir Əsilzadə həqiqətən də çox böyük təfəkkür iqiyəsidir, çünki o hətta gürcüləri və erməniləri belə eyni federalist idarə etmədə görə bilirdi. Onu mən şəxsən görə bilmirəm, amma o görürdü. Stalindən deyilir, Stalin onu qaçırdı. Bəli, Stalin onu qaçırtmayıb, Stalin onun bu fikirlərinə görə uzaqlaşdırıb. Bəli, göndərib Türkiyəyə ki, yəni bu federallıq alınmadı, sənin istədiyin bu fikirlər alınmadı. Bunu istəməyib Stalin. Amma niyə türkçülük? Ona görə ki, düşünürəm ki, indiki tarixi prosesdə Rusiyanın, İranın, Avropanın, Amerikanın neft-qaz siyasətimizə uyğun təbii ki, azərbaycançılıq, Azərbaycan dövlətinin təməl prinsiplərinin qorunması zəminində ideoloji olaraq bizim bir böyük Turan ideolojisi düşünürəm Azərbaycanda yaranmalıdır. Mən belə düşünürəm. Çünki böyük Azərbaycan ideyası ilə bir İranla vuruşmalı olacaq, keçdir. Rusiya ilə vuruşmalı olacaq, keçdir. Kiçik Azərbaycanda düşünürəm ki, biz artıq qurmuşuq. Bəli. Artıq qurmuşuq bu. Doğru. Müstəqil dövlətdir və yaşayırıq. Amma amalı olmayan bir millətin inkişafı olmuyor. Daha böyük ideyalar naminə türkçülük deyirsiniz. İntihar cəsarətdir, yoxsa zəiflikdir? Zəiflikdir, intihar qorxaqlıqdır. İntihar mən... Zəiflikdir? Çox böyükdür. Mən elə situasiyalarda... Bu necə zəiflikdir ki, hər kəs bunu bacarmır? Yox, əslində çox zəif insan özünü öldürür. Güclü insan vuruşur. Cəmiyyətə xidmət etmək, Allaha xidmət etmək heç biri. Onların ikisini də seçim. Əslində olmaz, amma... Allaha xidmət etmək, cəmiyyətə xidmət etmək də... Eyni mənanı verir. Bəli, cəmiyyətə mən xidmət edirəm, məncə. Cəmiyyətə xidmət etmək. Orxan müəllim, müstəqillik, azadlıq heç biri. Müstəqillik. Ona görə ki, azadlıq fərdidir. Azadlığı heç kim insana vermir. Azadlıq insanda ya var, gözü qıpıqlığı yoxdursa, mərdliyi yoxdursa, ya da yoxdur. Amma müstəqilliyi əldə edirsən. Mən məsələ Orxan Kürətoğlu 20 yanvarda bura qədər soyunub tankların qabağında durmuş adamı, nə bilim, birinci Qarabağ savaşında gedib iştirak etmiş adamı, SSR-in dönəmində gizli 20 yanvar kadrların kaseti qarnıma soğub aeroportdan keçirən. Yəni, mən
bu müstəqillik uğrunda sakit oturub işte o kinodan, televiziyadan baxmış adam deyiləm. Bunu istəyən və əldə edən adam. Əslində mənim dövlət müstəqilliyinə söhbət gedirəm. Mənim yazıcılığıma, kino fəaliyyətimə mane olan din işdir. Amma bu məndə var da bundan kənara çıxar. Nə mənə də mane olur? Qoymur məsələ oturum ədəbiyyatımı yazım. Ta ki mənim nəyimə lazım icra başçısı düşmək. Hə, bəli. Alır, alır da, Azərbaycanlı da alır da. Amma mən bu oturub hekayəmi yazaram da bu prosesdə. Amma mən düşünürəm ki, bu niyə alır? Bu niyə Azərbaycan dövlətinin təməlini pozur? Bu niyə haqsızlıq edir? Xalq, insanlar cılızdaşa bilir. Cılızdaşıb. Təsəvvür eləmirsiniz necə cılızdaşıb. Çünki bax, mənim müqayisə eləmək imkanım var da. Mən Şamil Mahmud Bey görmüşəm, indikləri də görmüşəm. Elə bir yerlə göy qədər fərq var. Bu insanların əxlaqı başqa idi, dünya dərki başqa idi, istəkləri başqa idi, təmənnaları başqa idi. İki şalvar, iki, üç şalvar bunlara bəs idi. Amma indikilərin gözü doymur. İndikilər elə bir ki, anlada bilmirəm, böyle başqa insanlardır. Onları nə yetişdirmişdi böyük insanları? Sovet dövrü mü, mühit mi? Düşünürəm, Sovet. Onlar çox çətinliklər görmüşdülər. Əxlaqları başqa idi. Fərqli idilər də, çox müqayisəyə gəlməyən dərəcədə fərqli idilər. Bilirsinizmi, çox şey bilirdilər, az danışırdılar. İndikilər heç nə bilmir, çox danışır. Onlar əməl adamıydı, indikilər söz adamıydı. Yox, onlar əgər sovet formalaşdırıbsa, demək biz sovetlərə dönməyəcəksə, bizdə heç çox elə böyük adamlar olmayacaq. Mən inanmıram, bugünkü mühit elə böyük adamlar yetişdirir. Qara-qara ev yetişdirilməz bugünkü mühit. Çingiz Aytmatov, mən onu da kənar saymıram, öz ədəbiyyatımı sayıram, mən Türk beyinli biridir. Bəli, bəli. Onu yetişdirə bilməz, o maştabı yetişdirə bilmir, yəni biz. Onda ot kökü üstündə bitmir əslində. Əslində də bizim bax gücümüz buna çatdı da qədər. Niyə biz pafasından özümüzü öyəyə çox şey danışıq? Bax, bizim gücümüz bunu yaratmağa çatdı. Bizim kinomuz budur. Bax da, aşbaz gülürlər, şit-şit danışırlar. Niyə bu bizim bugünkü Azərbaycan kinosunun obrazı karikatur olmalıdır? Təlxəy olmalıdır. Kim deyib bunlara ki, bunlar Çaplinada eləsinlər? Bax, bu niyə təlxəy olmalıdır? Böyütdünüzü sizə Çaplinada sözü ilə əslində. Yox, xəyət. Mübariz İbrahimov, 20% torpaq etmiş xalq. Klon filmləri necə çəkir? Hansı kafa ilə çəkir? Tutaq ki, Haqverdiyev olmuş, Mirzə Cəlilli olan bir xalq. Necə gəldi bu nəsirə? Artoşla Partoşun nəsrin yazdı. Qalıbo erməni. Artoş Zaur deyirsiniz. Əli Əkbərin romanı. Bilmirəm kim, amma bilirəm, eşitmişəm. Bilirəm. Təsəvvür edirsiniz. Və yaxud musiqi, papsaya baxın da, hansı musiqinin sözləri yadınızda qalır? Uşaqlıqda məsələn Şövkətin oxuduğu ən bəsi, mən biz uşaq idik da Şövkət qulağa Zeynəb oxuyanda yorulurdum mən. İndi mən Zeynəbə qulaq asıram, gözüm dolur. O da gözəl oxuyur, o da sözlər aydın, o da mənalı. Hanı o nəğmələr? Hanı nəğmələr? İndi bax fikirə, yəni bu bütün o kiçilmələr, bütün o cılızlıqlar istəkdən gəlir. Amaldan gəlir. İstək puldur indi. O zaman sənət idi.